Salam aleykum dəyərli izləyicilər. Qəbələnin Aydın Qışlaq kəndində 23 sotda 5 otaqlı evimiz satılır. İndi sizə təqdim edəcəm bütün detalları ilə bir yerdə. Deməli həyəti bu cürdür. Yəni hər növ meyvə ağacları var orada. Evi axırda göstərəcəm sizlərə. Və onu da deyim ki, bağ hissəsində parnik də var. Yəni təsərrüfatla məşğul olmaq istəyənlər üçün çox ideal bir variantdır. Gəlin izləyək bütün həyəti. Bax belə bir həyətdir. Deməli dəyərli izləyicilər, burada bir biz hind deyirik, toyuq hindi var burada. Yəni istəsəz toyuq cücə saxlamaq falan. Yəni burada yəni bu şərait var və burada balaca bir it də var. Çox pis baxır adama. Hə, keçək bağa. Deməli dostlar, ümumi 23 sotdur. Həyət ayrıdır, bağ hissəsi ayrıdır. Yəni tam sənədli, kupçalı bir əmlakdır. Burada belə bir panikimiz var. İstəsəz yəni alandan sonra siz də istifadə edə bilərsiniz. İçərisində tam şərait qurulubdur. Hal-hazırda pomidor, xiyar bu kimi şeylər. Yəni burada əkilib. Yəni qış yay. Yəni bu ticarətlə də məşğul ola bilərsiniz. Və nəzərinizə çatdırım ki, bunun birinin qurulması özü elə bir 10 min manat eləyir. Keçək evin içərisinə. Kənd həyatı yaşamaq istəyənlər mütləq bu evi qaçırmasınlar. Giririk evin içərisinə. Deməli dəyərli izləyicilər, evin içərisini çəkirəm sizlər üçün. Bura holdur. Ev maşallah olsun çox qəşəng, remontludur. Ev yəsinin sağlığına qismət. Bura giririk, burada belə bir zalımız var. Oturma odası belə deyək. Keçək digər otağa. Yəni bu kənddə qaz var, onu deyim sizlərə. Suyudur, işığıdır, bütün kommunallar, internetidir, hər bir şey var. Dəyərli izləyicilərim, burada mətbəx. Tam hazır, ideal vəziyyətdə al, yaşa. Və burada hamam hissəsi. Yəni dəyərli izləyicilərim, tam remontlu, hazır şəkildə. Ətraflı məlumat üçün 051 861 18 17 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Sağ olun, izləmədə qalın.